Mənim adım Rıfat, anam rəhmətə gedib, atam da alqaçdır deyə, mən belə qalmışam. Yəni, kimdənsə gedib qəpik istəyirəm, sələ pulumu çıxardıram. Bir dəfə məni ulaqlığa götürmək istəyiblər. Mən bir uşağı gedəm, onu gedəmmədim. Çox istəyirəm o uşağı, həm də o uşağı mən qoyub gedə bilmərəm. Mən ona qardaş bilmişəm. Azmışıq, az gəzmişik. Toxuq, tox gəzmişik. Allah nə vermişdi, onu deyil. Elə, anam olaydı. Atam içməyəydi. Gələrdim, bax, bütün uşaqlar ki, gələrdim məktəbə, oxuyardım. Həm yaxşı bir avlad olardım, iş tapardım, həm minyardım, işləyərdim, nə olur. Sadəcə ona görə, heç kimi arzulamıram mənim üçün həyata. Yoxumda bir dəfə görmüşdüm ki, mənim İlyanir avladlığına götürmüşdü. Hə, pulu var idi, gelmi var idi, doğucumda pul var idi, hər şey var idi. Ondan sonra mən heç yuxu görmədim.